Yol saldığımız həftənin daha bir mühüm xəbəri Rusiya tərəfinin 24-cü ilin dekabrın 25-də Aktau yaxınlığında Azal təyyarəsinin qəzası ilə bağlı Azərbaycana kompensasiya ödəyəcəyi ilə bağlıdır. Bu barədə Azərbaycan və Rusiya Xarici İşlər Nazirliklərinin birgə bəyanatında deyilir. Qeyd olunub ki, Azərbaycan və Rusiya prezidentlərinin Düşənbə şəhərində 9 oktyabr 2025-ci il tarixli görüşü zamanı əldə olunmuş anlaşmaya uyğun olaraq tərəflər 25 dekabr 24-cü il tarixində Rusiyanın hava məkanında hava hücumundan müdafiə sisteminin qeyri-ixtiyari fəaliyyəti nəticəsində Azərbaycan hava yollarına məxsus Embraer 190 tipli təyyarənin Aktau şəhəri yaxınlığında qəzaya uğraması ilə əlaqədar kompensasiyanın ödənilməsi də daxil olmaqla qəzadan irəli gələn məsələlərin müvafiq şəkildə həlli barədə razılığa gəliblər. Stat, atılan addımlar müttəfiqlik qarşılıqlı fəaliyyəti çərçivəsində faydalı əməkdaşlığın daha da inkişaf etdirilməsi istiqamətində tərəflərin ortaq səylərini nümayiş etdirir. Əminik ki, Azərbaycan-Rusiya münasibətlərinin qarşılıqlı hörmət, etimad və tərəflərin maraqlarının nəzərə alınması əsasında davamlı inkişafı, bundan sonra da mehriban qonşuluq münasibətlərinin möhkəmlənməsinə və iki ölkənin xalqlarının mənafeyi naminə əməkdaşlığın genişlənməsinə töhfə verəcək. Statın sonu. Xatırladım ki, 24-cü ilin dekabrın 25-də Azərbaycan Hava Yollarının J2-82-43 nömrəli Bakı-Grozno reysini yerinə yetirən Embraer 190 təyyarəsi Aktau şəhəri yaxınlığında qəzaya uğrayıbdı. Təyyarədə olan 67 nəfərdən 38-i həlak olub, 29 nəfəri isə sağ qalıb və təyyarə Rusiya hava hücumundan müdafiə qüvvələri tərəfindən Grozno üzərində vurulub.